Salam dəyərli Azərbaycanlılar, hər birinizi xoş gördük. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. İstəyirəm sizə İlham Əliyevin əclaflıqlarından danışım və Rusiya ordusunun artıq Tərtərə yaxınlaşmasından danışım. Azərbaycan əskərinin Qarabağda döyüşlər zamanı bir gündə qazandığı sizə puldan danışım. Sizcə Azərbaycan əskəri bir gündə güllənin altında nə qədər pul qazana bilər? Nə qədər bu hakimiyyət ona pul ayırdı? Desəm, hamınız şok olacaqsınız. 68 qəpik, 70 qəpik. Baxın, milyardları talan eləyən bu oğraş rejim, bu atasından bir xəbərlər, amma kasıb balaları 70 qəpik, 68 qəpik pul qazanıblar və ümumilikdə onlara 70 manat pul veriblər, pul ayırıblar. 70 manat, 80 manat, 90 manat yoxdur orada. Baxın, bu söyüş deyilmi? Necə olur, İlham Əliyev, milyonları talan edirsiniz, milyardları talan edirsiniz bu rejim. Evladlarınız hamınız yağın balın içindədir. Kasımı balasına 68 qəpik, 70 qəpik pul arıyırsınız. Ay, biyvecdər, ay, şərəfsizlər, ay, qanı qanımızdan olmayan uğraşlar. İlham Əliyev, Azərbaycan xalqına 10 noyabrda gecə saat 3-də xəyanət eləmişsən. Hamımızı satmışsan Rusa. Rus girib Azərbaycan torpaqlarına və bu Rus get-gedə öz sərhədlərini genişləndirməkdədir. Artıq Tərtərə yaxınlaşıblar. Həmən bax, bu Tərtər xəritəsini də ekranlarda görürsünüz. 14 dekabrda olan 14 dekabrın xəritəsidir, 17 dekabrda olan 17 dekabrın xəritəsidir. Qırmızı çizgi var yuxarıda, görürsünüzmü? Quyruq, xoruz buraxır bu Rusiya ordusu. Bu xoruz buraxa-buraxa, kənd-bə-kənd, Azərbaycanı işğal edir. Nə vaxt ayılacaqsınız, ay xalq? Nə vaxt ayılacaqsınız ki, Rusiya girbə Azərbaycana, nə vaxt ayağa duracaqsınız? Nə vaxt bu vətənin qeyrətini çəkəcəksiniz? Nə vaxt deyəcəksiniz ki, bu məmləkət mənimdir, Rus ordusu bura girə bilməz? Nə vaxt? Hə? Bunu ömürlük son qoymaq lazımdır da bu işğallara da, düzdürmü? Ya ayağa durmalıyıq, ya hamımız məhv olmalıyıq, ya da azad eləməliyik Azərbaycanı. Burada məhv olma prosesi çox cüzi ola bilər. Necə ki, Xozalı soyqırımı 366-cı alay törətdi, bax, burada da eyni hadisələr yaşanacaq. Ay xalq, ayılmaq vaxtıdır, qalx ayağa ki, sənin ölkəvi kənd pə kənd işğal edir Rus ordusu. Sən elə yad. Putin nə dedi? Biz söhməramlıların sayını artırmağa hazırıq. Bu bir mesaj idi, verdilər. Bəli, hazırlaşın. Daha söhməramlı adı ilə orada bazalar yaradılır. Ermənilərə deməli, Rusiya pasportları veriləcək. Qarabağ əllə yağlı getdi. Bax, bu idi xəyanət. Bu idi Azərbaycan balalarını verdilər qırğına. Kim verdi? İlham Əliyev. Niyə verdi? Hakimiyyətdə qalması üçün. Bəli, ona görə də hazırlaşın. Yeni qurbanlar İlham Əliyev axtarışındadır və təzdən səfərbərlik eləyirlər, gizlin-gizlin aparırlar. Balalarımızı qırğına verirlər. Çünki bu xalq öz şəhidinə hörmət qoymadı. Bu xalq öz qazisine görə ayağa qalxmadı. Bu xalq şəhidini, qazisinin haqlarını tələb eləmədi bu hakimiyyətdən. 300 manat dedi, hamısı susdu. 200 manat dedi, hamısı susdu. Ona görə də İlham Əliyev ayaqlarını ucu sallamışdı. İndi də ucu əlini daha belənsə boynumuza qoyub, deyib, davay. Yalandan, yaltaqlanmaqla deyil İlham Əliyevə. İlham Əliyev Trepka köpəyi oğludur. Şamiyanın, belə deyim də, anasının əmdiyi sütdən onun atası Heydər Əliyev əmib. O heç vaxt Azərbaycan xalqına yaxşı bir şey eləyə bilməz. Yadda saxlayın. Azərbaycan aldın məmləkət artıq yoxdur. Adı var Azərbaycan. Rus işğal eləyir Azərbaycanı. Müstəqilliyimiz sual altına düşüb. Vəssalam. Kim nə deyir desin?
Əgər deyirlər ki, Qarabağ azad eləmişik, gedin ayı uğraşlar. Kim o sözləri deyir? Gedin Xankəndiyə. Gedin Xankəndində şəkil çəkdirir. Niyə İlham Əliyev Şuşaya gedmədi uğraş? Hə? Sual eləyir də, bu dibin Zəngilala getdi, Cəbrailə getdi, Ağdama getdi. Niyə Şuşaya gedmədi? Niyə girə bilmir Şuşaya? Hə? Niyə? Şuşa blokadadır ona görə. Hə? Şuşaya getmək üçün gələ çəkil Xankəndi gedəsən. Hə? Sual edirəm də. Axı Xankəndinə uğra sözü verdi ermənilərə, ruslara. Sual edir də burada söyüş yasa anası batsın. O söz olanlara deyirəm ha. Hansı ki bu da məni söyürlər ha. Bax sizə aiddir ya bu sözlərim. Ay uğraşlar. Gedin də Xankəndiyə gedin, Xocalıya gedin, Ağdərəyə gedin, Xocabəndə gedin. Gedə bilərsiniz. Hə? Gedə bilərsiniz, gedin. Gedin orada şəkil paylaşın. Eynullah Fətullayev getdi. Niyə buraxmadılar onu? Hə? Əgər bu bizim torpaqdırsa, bu bizim torpaqdırsa, Rus mənim torpağımda mənə ağalıq eləyir. Deyir, buraxmıram səni. Necədir? Xoşunuza gəlir, döşünüzə yatır. Bax, belədirsə satdılar Azərbaycanı. Siz hələ də yaltaqlıq eləyin İlham Əliyev rejiminə, İlham Əliyev sülaləsinə. Ayıb olsun. Çox ayıb olsun. Həyif orada şəhid olan qardaşlarımızdan. Həyif o qazilərimizdən. Çox həyif. Yatın. Üstünüzə də qalın yorğan çəkin. Daha isti olsun. Yuxunuz daha şirin olsun. Nə vaxt ki aylarsız, onda uca gec olacaq. Onda uca Rus başınızın üstündə olacaq. Təşəkkür edirəm hər kəsə. Qeyrətli Azərbaycanlılara səslənirəm. Videonu paylaşın və kanalımıza abunə olun. Bəyənməyi də unutmayın.